yenidə qarşınızda mənəm, növbəti keçirilmiş sınaq imtahanının rüştü insanların izahına başlayıram. Ə, demək, həmişəki kimi ilk 5 sualımız dinləmə suallarıdır. Ə, maraqlı mətnli dialoqdur. Qayrılılar haqqında, yəni dağ qayrılıları ümumiyyətlə onlar haqqında bir dialoqdur. Yenidə de o deyirəm cavablar, yəni orada deyirəm, nə sualınız olsa müraciət edirsiniz. 1-də cavab B, 2-də A, 3-də C, 4-də E, 5-də isə D. Təşəkkür edirəm. Nə sualınız olsa müraciət eləyin. Çətinlik yoxdur, uşaqlar. Bu tipdə suallar biz işləmişik sizlə dəfələrlə və dinlə müraciət eləyir. Demək nədir sual? Лучше позначить никогда. Bu atalar sözünün mənasını soruşur, çünki nə deməkdir? Burda cavab E. Yəni heç eləməməkdənsə, mən indi loru alınır, bunu həmişə deyirəm, çünki bu ifadələr atalar sözü, frazeologizmlər, onların dilimi ekvivalentidir. İndi mən o ixtisaslı deyiləm Azərbaycan dili üzrə. Ona görə də məcburiyyət məcbur qarşısında onun sətiri tərcüməsini sizin üçün eləyirəm çox vaxtdır. Heç eləməməkdənsə, yəni gec eləmək yaxşıdır. Е бэнде лучше сделать что-либо с задержкой, чем не сделать совсем. Bu çox həddən artıq da işlək ətalar e, sözüdür. Onu da sizin diqqətinizə çatdırım. Demək, 7-də soruşur ki, nə düzdür? Cavabımız D. Əvvəlcə cavabı zəhir edirəm. Deyir ki, Несклоняемые называются существительные, которые имеют для всех падежей одну и ту же форму. Tərcümə eləyirəm. Deyək ki, hallanmayan isimlər o isimlərdir ki, bütün padeclərdə eyni forma qəbul edir. Eyni formada olur. Adına ona görə də hallanmayan deyirlər. Özünüz də bilirsiniz ki, 3-4 aydır biz bunlarla işləyirik alınma sözlər, beynaxaq sözlər xatırlayırsınızsa. Və bunu da vurğuluyurdum. Bu o demək deyil ki, alınma sözlərin heç biri hallanmır. Xeyr, hallanmayanlar alınma sözlərdir. Və onlar əsas etibarıyla o y şəkilçisi ilə bitər. Düzdür, u iş şəkilçisi ilə bitənləri var. Amma çoxluq odur. Və dilm də o y şəkilçisi ilə bitənlərə bizə müraciət eləyirik. Məsələn, metro, palto, радио, кофе, кафе, карэ, карате. Кенгуру. Bizim Azərbaycan sözlərimizdən deyim, piti, yəni bizim milli yeməyimiz. Yəni bunlar hallanmırlar. Məsələn, bir cümlə deyim. Ya kupila sebe palto. Palto lezit na kravatsy. Я не вижу твоего пальто. Bax görürsünüz, müxtəlif cümlələr dedim, palto sözü dəyişmədi. Cümlənin mənasından biləcəyik ki, paltonu, paltoya, nə bilirəm. Və ya xod başqa söz. Ya иду на метро. Я еду на метро. Я жду тебя около метро. Я вышла из метро jus metru sözü hallanmadı. Müxtəlif padeclərdə müxtəlif cümlələr dedik. Tərcümədən bilinir ki, yəni burada o metodda, metrolunun metro ya məsələn. Bu həmin odur. Hallanmayan sözlərdən misal gətirici cavabı dedi. İndi gəlin səhflərə baxaq, nəyə görə səhvdir? A variantı. Изменение слов по падежам называется спряжение. Это неправильно. Это склонение.

к первому склонению относятся слова мужского и женского рода с окончанием на «а-я». Все варианты. К третьему склонению относятся существительные женского рода с окончанием «а-я». Тоже неправильно. К третьему склонению относятся слова женского рода с мягким знаком. Е, 10 suxə 6 cinsin orta cinsi na-mya atnəsə k pərləmə skloneniyə. Etəni verna. 10 dənə istisnalıqda olan o sözdən mya ilə bitən. Heç bir skloneniyə aid de uşaqlar. Musko rodda olan istisnalıq 5 dənə ay ilə bitən papa, deduşka aitaqday. Olar aiddir. 1-ci skloneniyə aid ediblər. Amma sredniy rod olan sklanenie isklyucheniya sözlərini heç bir sklaneniya aid etməyiblər. Baxın, bir-bir dedik, buların hamısını mən sizə demişəm. Təcrübə dərsdə də demişik. 1-ci dəfə keçəndə oktyabr ayında da isim dərsin keçmişik və təkrarlı da isim dərsinə bütün qruplarda təkrarlıda keçmişik. Bunları mən sizə demişəm. 8-də bizim çətin uşaqlardan biridir. Akanciyanlar pozish aşaqcivçiləri çətir mövzudur. Cavab C. 9-da mətn düzəltmək. Cavab A-dır. Yəni burada da məsəl elə suallar olur ki, bilirsiniz ki, burada üşə izahlıq bir şey olmur. Mətn sıyaslı, əlaqəli mətn düzəltməkdir. Cavab A. Ardıcılıq, orada ar-arçı or, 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 ardıcılıqla 3 2 1 4 5. Orda avtomobil, avtomobillərin buraxdığı qaz olan ətraf mühitə verdiyi zərərdən danışılır. Yeni avtomobil hazırlamaq, nə bilim, bax o elə bir e, mətn idi. E, ona görə də, yəni ardıcıllıq orada verilib. Yəni o əsasda kimdə sərtdirsə, o əsasda yəni baxa bilərsiniz. 10-cu sual uşaqlar. Onda kursivlə verilən sözə baxırıq. Paviliye teme nakloniye. Oktyabr ayından, yadınızdadırsa, feili bağlamanı keçəndən mən bunu sizə deyirəm. Əmr forma Biz də nə soruşur ki, hansı cümlədə fel əmr formasındadır? Cavab B. Görsən də, "расскажи, danış" tək formadadır. O mənza "расскажи, тажистер" bədii cümlədir bu. Bədii cümlədir, e, yəni əsərdən olan bir cümlədir. Aha, "расскажи, danış". "расскажи, рассказывай". Raskazvayte, raskazhite, tyam doosa elola, amma tək də raskazı. Ona görə əmr forma B variantında verilibdir. 11-də ətliçaymışı sözə. Belə şərtolunda demişdik, baxırıq C variantımızda nə sözlərdir və sonluğuna baxırıq, nə ilə bitir. Görürsüz, hamısının şəkilçi ok sufiksi ilə bitir. Demək, canlı cansızdır. Əgər eyni şəkilçi ilə sözlər bitərsə Kto što słownazverferə sözlər axtarırıq. D bəndi juçuq balaca böcək deməkdir. Juq sözünün uminşi sinalaskatiya meyə forması, çıdımış və az demə formasıdır. Qalanlar isə cansızdır. Hamısı da e, məsəl sunduq sözü, yəni balaca sunduq, balaca, başmaçuq başmaq sözü, radichok radnik sözünün kabruçokda kabluk sözünün onların tişildilmiş və əzləmə formasıdır. Qut işə i̇şte sualına cavab verirlər. Üç çox isə quto. 12. Неверное словосочетание. Сярсөз birləşməsi cavab E. Nəyə görə? Sünçi qranatovı ismariyat, smariyat mermi deməkdir. Bilir yadınızdadırsa, həmişə qranat sözünü keçəndə siz mənə deyiz müəllimə bomba. Bu da qranata O granatov sözünün sifət forması yoxdur. A granatovoy bu narın sifət forması və yaxud daşqaş keçmişdik. Onun sifət formasıdır. O da sənaryo da mermi silah olduğuna görə onunla işlənmir. Səhvdir. Amma o bislərə baxaq. A variantında granatovoy sok nar soku. B variantında granatovoy proselit o daşqaş yaddan zadı keçmişdik. Granat amonimdə də var idi. Bir mənası var, bir mənası daşqaşdır. Brusletdə bildiyimiz bruslet, qolbağ. Yəni o daşqaşdan olan e, bruslet. Granatovoy kompot, yəni nar kompotu, granatovoy deriva da nar ağacı. Hamısı düzgündür. E bəndi, E variantı səhv olduğuna görə cavabımız odur. 13-də aşbıq. Bizim Yenidə klassik suallarımızdan pridroqların işlənməsi və V na pridroqlu əsas etibarı ilə 111-ci səhifədə 117-ci səhifədə üzr istəyirəm 117-ci səhifədə verilmiş qruplaşma ilə orada həməsə göstərilib. Cavab D. Metro, V metro metroun içində, yəni işlədilir, düzdür, lakin stansiya nəyin işlənmir, nəyin işlədilmir. Должно быть там на станции, а не в станции. Амакоранлар hamısı düzündü, o predroflar düzündü. Urpaşma anında, yani o mürəyyəbə baxa bilərsiniz 117-ci səhifədə. 14-də bizim paronim sözümüz, cavab A, maşını ekonomlaya olmaz, ekonomiyichnaya. Yadınızdadır? Hələ bu sözlərin uşaqların bir dənədə paronimi var. Ekonomichskiy Onları biz döne döne çizmiş, çizmişiz sizin de. Hatırlıyorsunuz demiştik. Ekonomaya insana diyeler, ekonomnaya jenşina, ekonomi çevabik. A ekonomiçme ise teknikaya, maşına ekonomiçmeye darına bıç. Görürsünüz, kursimle söz səhv götürülübdü. Ekonomiçinayının yerine ekonomaya götürüldü. Yani, ona cevabımız odur. Kalanlar hamısı düzgün götürüldü. сафти 15-də cavab D. Bunları da biz keçmişdik. Слушать - dinləmək, смотреть - görmək, видеть - görmək. Cavab D. Nəyə görə? После операции больной стал хорошо видеть глаза. Yəni operasiyadan sonra xəstə yaxşı görməyə başladı. Смотреть baxmaq deməkdir. Ona görə də səhvdir olanların hamısı düzgündür. Çox işlənmişi çox da asandır. Eşitmək, dinləmək. Слушать, слушать. Üzgündür. Смотреть, видеть, baxmaq, görmək. Mətne gəldik uşaqlar. Mətində 16 y, orada mətnindən sözdür. Лад birinci cümlədə обнаружить aşcar etmək deməkdir. Yəni na naşli, apnaruzhili naşli aşar ittilər, tapdılar. Qalanlar məzmunla bağlıdır. E, demək 17b, 18e, sonra 19 yenə sözlü qustarını. Uşaqlar, bu da tərcümə olunmur. Tarixdən keçibsiniz. Qustar işi ilə oynar. Yəni ev şəraitində, ev e, üslunda ə işlə ilə hazırlamaq nə isə, istehsal etmək ev işi ilə, kustar işi ilə. Cavab C bəndidir, variantıdır. 20-də isə D. Yenə də deyirəm, mətnlər orada oxuyub oxu mətnini gözünüzün qarşısında oxuyub tam orda qeyd eləmək çox asandır. Beş sualın hər sözü, onun izahını, mənasını dedim. Üçünə məzmunla bağlıdır. Nə səbəb sualınız olsa, yenə də deyirəm müraciət eləyib. Açıq suallara keçirik uşaqlar, 21. 21-də Paslovitsy Orodine, vətən haqqında atlar sözləri. 2 3 4 6. Təşəkkür edirəm. 2 3 4 6. Bir də vətən haqqında söz deyim. Deyir, dünya e, günəşlə, insan da biliklə İşıklamır. Yenə də bayaq dediyim kimi sətri tərcümə edirəm. Burda vətən deyilən bir şey yoxdur vətən haqqında. Beşdə sviya sinyev mistya təki duşana misti. Burda birlik, mehribanlıq haqqında, rahatlıq haqqında, nə bilim, o mənada olan bir atalar sözüdür. Yenə də vətəndən heç bir e, söz yoxdur orada. Amma yerdə qalanların hamısı vətən haqqındadır. İçidə svoya zemlya i v gosty mila öz deyir, zəmnə burda vətən, öz torpağın, öz yeri. Sonra 3-də qrupa ta petitsa katorə kniza svoyemiela. Burda quşun yuvası məcazi mənada da, yəni öz yuvası, yəni öz yurdu, yeri, vətəni, mə, vətən mənasında. 4-də doğma yer və yad ölcə ordandır. Doğma yer anadır, yad ölcə öcəyana. 6-da da yəni doğma deyir korpağının sevimli anaçımini qoru. Yenə deyirəm uşaqlar, birincisinci bu sür atalar sözü, frazeologizmləri belə sətri tərcümə edəndə biraz qəlibə səslənir, çünki mən məcburam sətri tərcümə edim. Buları, amma ən əsası odur ki, bunların hamısı aydındır və aydın da olur. Bir-bir hamısının mənasını dedik uşaqlar. 22-də isə dostluq haqqında frazeologizm bizdən soruşur. Cavab 2 3 buların biz ikisini də keçmişik. Niyrazliyeva da aralarını su çəkmir. Deməkdir. Üçdənsə zakadçılıqdır. Mən Azərbaycanda bir-bir ifadə eşitmişdim. Bilmirəm, deyəsə mənə dedilər səfdir. Siğə qardaş. Ol bax, dost. Yəni yaxın dost, zakadçılıq. Çox yaxın. Dostluq haqqında ikisi. Orda birdə Vladova duşa cannı qoymaq orta dostluq deyil. Taluç boda stupə-stupa həvək dəstə deməkdir. Həvək dəstə suyu döymüllər. Yəni boş şişə məşğul olmaq mənası o deməkdir. 23-də yağsını sözü aydın. O sözlə işlənən sözləri soruşur. 1, 2, 4, 6. Onların hamısı ondan işlənir. Qalan sözlər isə işlənmir. Aydın, səs, aydın axşam Aydın formulirovka, aydın arzulu. Amma kod aydın il elə bir söz birləşməsi yoxdur. 3-cüdə beşdə yama aydın quyu, yama quyu deməkdir. Yoxdur. 7-də qayit aydın şair deməkdir. Yoxdur. Yuq canub deməkdir. Aydın canub elə bir söz yoxdur. Ona görə onlar sərfdir. 1 2 4 6 100. 24-də что сделает nə edər? gələcək zamanda soruşur. bilirsiniz ki, bu esferin sualıdır, sözünnü bildim sualdır. Cavab 2, 3, 5. Hamısı gələcək zamandadır. Yerdə qalanlar isə indiki zamandadır. Ona görə də ştu dela yet cavabla cavab verir olar. 25-də prosyopolozhni, eto uzhe antonim o, sprašivayut. Eto pir 4. Front - cəbhə, t - arxa cəbhə. Antonimidir. 4-də də urod - çirkin, krasovitsdə - yarışıqlı, gözəl. Antonimidir. Cavabı dedik. İndi 2-də doveritsya, polozitsya - etibar etmək. Kiçik də sinonimidir. 3-də voyovat, srajatsya - döyüşmək deməkdir. Bunlar da sinonimidir hər işdə. Ona görə də cavab 1.4 olur. Bu qədər uşaqlar. Yenə deyirəm, nə sualınız olsa müraciət edə bilərsiniz. Öz tələbələrimiz dəstəyə soruşar. Əgər kursdan kənar tələbələr varsa, sualınız olsa müraciət eləyin. Kursa orda nömrəmi götürün, gələ bilmək imkanı olan gəlsin. Nə sual olsa müraciət edə bilər. Sağ olun uşaqlar.